Salam, səs gəlir? Uşaqlar. Salam, səs gəlir? Uşaqlar. Aha, gəlir. Yaxşı. Aha, indi mən daşıyıram sizə. İliyas Əfəndiyevdən test izahlamaya, toplumu izahnə edəcəm. Cuman edirəm ki, üçüncü qruplara yararlı olar, düzdür? Əvvəlcədən qeyd etdim ki, ədəb artıq prezent proqramınızda ancaq yaradıcılıq çıxarılıb, İliyas Əfəndiyev belə deyək də, vaqifdən sonra yaradıcılıq çıxarılıb, yalnız ə, əsərlər qalıb. Ə, amma ki, mən bu videonu həm miqı hazırlaşan müəllimlər üçün, də nəzərdə tuturam. Ə, onlara da ehtiyacı var. Ona görə mən sualların hamısını izah edəcəm. Aha, eşidirsiz. Eşidənlər plus işarəsi qoyun və başlayım test izahına. Aha. Və salam başlasın. Biz onsuz da ə, Azərbaycan dilindən çox test izah edirik. Ona görə indi ədəbiyyata da ehtiyac var. 3-cü qrupları da məncə nəzərə almaq lazımdır. E, qeyd etdim ki, yazdıklarınızı görüm necəcəm. Ona görə də yazmayın e, rəy, yəni çağ, e, və ya təki məni çağıracaqsınızsa birə mən görməyəcəm bunu. Ancaq indi testi görürəm ekranda, sizin yazdıklarınızı görmürəm. Ə sonda sualınız yaranarsa verərsiz. Başlayaq birinci sualımızdan etibarən. Bizə istir ki, aşağıdakılardan hansı İliyaz Səfəndiyevin romanıdır? İliyaz Səfəndiyevin hansı romanları var? Körpü salanlar, sarı köynəklə valehin nağılı, söylü arx üç atılan geriyə baxma qoyaca ümidçi qeyd etdim ki İlyas Səfəndiyevin yaradıcılığı mənim üçün çox dəyərlidir. Düşünürəm ki Azərbaycan ədəbiyyatı üçün də çox dəyərlidir. Çünki İlyas Səfəndiyev tam fərqli bir üslubda yazıb, tam fərqli bir qələmi olub onun. Ona görə mən İlyas Səfəndiyevin yaradıcılığını çox sevirəm. Belə deyim ki İlyas Səfəndiyev Vizuri şəhərində bir tacir ailəsində doğulub, orta məktəbini ə, təhsil aldıqdan sonra ə, əpə yəni o vaxtlar ə, qəbul olub 1939-cu ildə Kənddən Məktublar adlı ilk kitabı çap olunub ə həm ə, epik növdə, həm dramatik növdə yazıb. Bəzi hekayələri var. Hansılardır? Qarı dağ, şəhərdən gələn ovçu, xəncə, rihasəmən ağacı, yün şal. Amma mən İliyə Səfəndiyevlə Körpü salanlar romanı ilə tanış olmuşam, bir də Söyüdlü Arx romanı ilə onun yaradıcılığına tanış olmuşam. Çox gözəldi. Və hazırda elmin işimdə İliyə Səfəndiyevin drama əsərləridir. Allah sizə nəsib etsin, inşallah ədəbiyyat fakültəsinə daxil olmaq istəyən tələbələrə bu gün nəsib olar ki, onlar da hər hansısa bir sevdikləri ədəbdən bir mövzu götürüb işləyənlər. Deməli, bizdən romanı istəyir. E, Şəhriyabani piyestir. Bahar suları piyestir. Mahnı dağlarda qaldı piyestir. Xurşudanın atavan piyestir. Amma Sarı Köyünəklə Valehin nağılı isə onun drama əsəridir. Daha sonra Ə keçirik növbəti sualımıza. Deyir, Xurşudanın Natavan piyesində Natavanın arzusu və əməlləri ilə əks mövqeydə duran obrazları seçin. Ə bunlar kimlər idi? Biz burada Seyid Hüseyni ona gətirə bilmərik və də Mirzə Ruhullah onun müəllimi idi, gətirə bilmərik. Ancaq onun x olan kimlər idi? Hidayət Xan idi, Məlik Kürdövlə və İran şahzadəsi idi. Yəni düzgün cavabımız olacaq A variantı. Keçir növbəti sualımıza, 3-cü sualımıza. 3-cü sualımızda bizdən istəyir ki, Xurşidbanın Natavan piyesində Nahtavanın arzusu və əməllərinə tərəfdar olan qobrazlar, yəni onun dəstəkləyənlər. Bu dəfə e, biz İran şahzadəsini götürə bilmərik. Hidayət Xan onun bilirsiz ki, əmsə oğlu idi. Əksinə Hidayət Xan onun heç tərəfində deyildi. E, bu da getdi. Daha sonra Mirzə e, Skinyas Xasayib biz götürə bilərik, Seyid Hüseyni götürə bilərik, Mirzə Rəlla götürə bilər. Amma Məlik dövləi isə bu aid deyil. Qeyd etdim ki, bu testin içində həm yaradıcılıqdan, həm də Xoşğurbanın natavandan da suallar var. Ona görə dinləməyinizdə fayda var. Keçən növbəti sualımızdır. Elya Səfəndiyevin dramatik növdə. Bayaq dedik ki, geriyə baxma, qoca onun hansı romanı idi? Ona görə bir getdi. Biz bilirik ki, romanlar epik növə, drama əsərləri, daha doğrusu, piyesləri isə dramatik növə aiddir. Aha. Burda geriyə baxmaq oca onun epik əsəridir. Sarı köynəklə Valehin epik əsəridir. Ə, biz biri-biri silərik, ikisini silərik, biri silərik, ikincisini silərik, siləri, siləri, qalar 3 4 5 düzgün cavabımız olacaq B variantı. Daha sonra keçirib 5-ci sualımıza. 5-ci sualımızda yenə də bizdən nəsr əsərlərini, bu dəfə gəlin dram əsərlərini sizləy. E, dram əsərlərinə biz Bahar sularıdır, Bilur sarayı buca de gəl bir də nə yazaq bunu. Aha. Deməli, bu zaman onun nəsr əsərlərini istirsə, Bahar suları onun drama əsəridir. Mən drama əsəri deyənə birisilərəm. Birisilərəm. Daha sonra e, gəlirəm üçüncüyə. Bilur sarayda onun drama əsəridir. E, bunu da sildim, bunu da sildim. Qaldı 2 4 5. 2 Körpü salanlar romandır. Sonra Sar Köyünə Hilə Valəhin nağlı, romandır, Söyüdlü Arx romandır. 2 4 1 də 5. Düzgün cavabımız olacaq D bəndi. İndi gəlirik Xurşudanın Atavannla bağlı sualımıza. Deyir ki, Knyaz Xassay nə üçün Dağistan'a qayıdır və ən dəqiq cavabı seçin. Bilirik ki, o əsərimizi yaddımıza sasır, Knyaz Xassay obrazını görürük. Onların Knyaz Xassay Xurşudanın Atavannı məbbətlə sevsə də, like uh, in Onun sonra oradan qoyca knyaz gəlir. Knyaz xasayı öz vətəninə aparmaq istəyir. Niyə görə? Çünki qoca əmisi ona vətən və xalq qarşısında olan borcunu xatırladır və təbii ki, bu halda da knyaz xasa geri dönməli idi. Bəs soruşdu bizdən ki, Xurşudbanın natavan bu hadisəyə qarşı reaksiyası necə oldu? Yəni 2 dəqiqə telefonumuz üstə baxın. Hə, o necə oldu? Onu getməyə qoydu və qoymadı deyə bir sual soruşsa bizdən? Təbii ki, onun bu qərarının istəklədi və e, onlar ayrıldılar. Knyaz Xasay getdi qoca əmsi ilə və beləliklə onlar ömürlük ayr oldular. Yəni evlilik həyatlarıda birnəfərdə yekunlaşdı. Və e, əsərin sonlarında biz bir də Knyaz Xasayın e, belə xəyal görürük. O amma orada da görürük ki, xoşbəxt deyil. Sanki həyatı tam oturmur yerinə, yəni xoşbəxtliyini daha tapa bilmir. Ona görə də bizim düzgün cavabımız olacaq B variantı. 7-ci sualımıza baxırıq. Xuşudanın atavan sürəti. Sehcənin evlilik təklifini qəbul edir. Əslində biz əsərin əvvəlinə baxanda Sehcənin orada evlilik təklifini qəbul etdiyini birinci görmürük. Sonradan çaresiz qalıb bir növ onunla evlənir ki, söz söhbət aradan qaldırılsın, amma əslində isə onunla evlənmək kimi bir e, istəyi işte, yox idi əvvəldən. Mizrə Ruhullah onun müəllimi idi bəli. E, İran şahzadəsini izdivaç sifarişini gətirən Məlikli dövlətinin malikanasından qovur, bəli. Mülkünün torpaqları geri qaytarılmağını tələb edərkən yalnız özünü düşünmür. Çünki hətta canişin də ondan soruşduqda deyir ki, bu torpaq bizim hamımızın. Mən torpaqların hamısını istəyirəm. İnsanın vicdan azadlığına sahib olmasını e, xoşbəxtlik sayır, bəli. E, bir də nə uşaqlar bir şey soruşum sizdən. Siz testi görürsüz. Məndə hal-hazırda 7-ci sualı izah edirəm. Siz də görünür mü? Bir də nə zəhmət olmasa mənə deyin. Aha, görünür deyəsən. Keçiyonda 8-ci sualımıza. 8-ci sualımız yenə də Xurşidbanın Natavan pyesindən Natavan surəti ilə bağlıdır. Bizə istir ki, alovlu vətənpərvər milli azadlıq və birlik dəyərlərinin cançısıdır. Bəli. Ola bilər. Düzdür. Ə, Qoca knyazın knyaz Xasay Dağistanı aparmasına etiraz edir. Xeyr, bayaq da dediyim kimi, əksinə onun qərarına hörmətlə yanaşır. Təbii ki, istəməzdi getsin. Nuxurşbanın atavandı ondan gedə bilməzdi, çünki xalqın ona ehtiyacı var idi. Ona görə bizim düzgün cavabımız olacaq B variantı. Aha, B variantı. İndi keçək növbəti sualımıza. Biz də istəyirik ki, Kör söyüdlü ar, Körpü salanlar, Sar köyünəki də Valehin nahlı bunlar hansıdır romanlarıdır. Deməli bizə yenə də romanları lazımdır. Biz hansını götürərik romanı? Olan geriyə baxma qoca. Çünki xəncər hekayədir, digərləri isə onun drama məsəlləri idi. Bahar suları mahnı dağlarda qaldı, unuda bilmirəm, piyeslər idi. Bizə yenə piyes lazımdır. Bu da hansı olar uşaqlar? Təbii ki, Ataevlər ailəsi. 11-ci sualda eşitdiyimə görə siz həm də gözəl şairəsini sizin haqqınızda kapitan. nokta. nokta mənə danışmışdır. Kim danışıb? Burada kimin adı çəkilib? Mirzə Fətəli Axundzadənin adı çəkilir ki, deyir o mənə danışmışdır. 12-ci sualda Mirzə xahiş edirəm, mənim adımdan da qala rəisinə ricay eləyəsiniz, bu oğlanı Şoş şəhərində sakit olmasa icazə verin. Sonra mənim mülkümdə bu oğlan üçün bir otaq ayırıb içini xalı qəbə ilə döşəsinlər. Bu sözləri deyəndə Natavan kimi nəzərdə tuturdu sizcə? Təbii ki, burada Seyid Hüseyni nəzərdə tuturdu. Bəli, həyata aid olan suallar düşmür, sadəcə mən sualların hamısını izah edirəm ki, müəllimlərin şəqəbəlunu hazırlaşan müəllimlərimiz buna ehtiyacı olsun. Yəni baxa bilsinlər, faydalı olsun. Çünki biz bilirik ki, miqim imtahanında bütün hər şey kitabda dərslikdə nə varsa hamısı düşür. 13-cü sualda. Canişin Knyaz Xasayla evlənməsi niyə üçün məsləhət görür? Yəni Canişinin burada məqsədi nə idi? Canişinin məqsədi çar Rusiyasını sədaqətli tərəfdaş qazanmaq idi. Yəni onun Knyaz Xasaya deyir ki, Natavanla evlən əslində əsas məqsədi onun yatan, onun beynində qalan o fikir, çar Rusiyasına sədaqətli vətəndaş qazanmaq istəyi idi. Aha. Sura indi 14-cü suala gəlirik. Xurşidbanın Atəvan piyəsində Canişin Natavana dediyi cümlədə nöqtələrin yerini. Əlbəttə İbrahim Xanın nəvəsinə General Mehdi Qulxanın kimə qızına hörmət etmək hər kəsin borcudur. Burada bəy ifadəni kim deyir? Canişin dilindən deyilir. Əsərin lap əvvəlindədir. Bəli. Düzgün cavabımız 14-cü sualda B variantı olacaq. 15-ci sualımıza baxırıq. Xurşidbanın Natavan piyesində can Natavanın dediyi sözlər nələr yazılmalıdır? Sizin Aha, burada nə yazılır sualılır? Sizin Tiflisə buyurmağınız. Bu sual yadımdadır ki, o vaxtlar qəbula düşmüşdü. Burada yazarıq: Tiflisə Daha sonra mən çalışaram atanızdan qalan. Bax burada atasından qalan torpaqlardı ona görə atasından qalan. Düzgün cavabımız olacaq A bəndi. İliyə Səfəndiyevin tarixi mövzuyə həsr etdiyi drama əsərləri. Onun biz bilirik ki, bəzi əsərləri var ki, tarixi mövzudadır. Buna gətirə bilərik hansıları? Gətirə bilərik Tənha idi ağacını. Və bir də Mahnı dağlarda qaldı, 1 də 1 də 1 də 3. Şeyx Məhəmməd Xiyabani. Ki 3, 1 də 5. Keçən növbəti sualımıza, növbəti sualımızda bizdən istəyir ki, tarixi mövzulara həsr edilməyən Xurşudbanın Natavan biz bilirik ki, tarixi mövzuda yazılı. Buna görə 2-ni götürə bilmərik. Şeyx Məhəmməd Xiyabani tarixi mövzudadır. Qalacaq 1, 3 və 4. Əliyə Səfəndiyevin Xurşudbanın Natavan əsərinə klassteri tamamlayan fikirləri müəyyən edin. Xurşudbanın Natavan burada görürsüz uşaqlar, əməllərindən söhbət gedir aməllərindən söhbət gedirsə, ata-baba mülklərini geri qaytarmaq üçün can işinə bahalı hədiyyələr aparır. Belə bir şey var, xeyir yoxdur. İkinciyə baxırıq. Gəncləri təhsil xaricdə təhsil almağa göndərir. Bəli, ikini götürərik. Daha sonra Seyit Şeyhin elə evlənmək bu onun həmin bu əməllər sırasına düzgün gəlmir. O 3 gedir. Bir də arazda midüznü ağ çəkdirir. Bundan başqa biz bilirik ki, Xurşidbanın Natavan dram əsərinə baxanda görürük ki, orada Natavan öz hesabına arx çəkdirir, gəncləri xarici də təhsil almasına şərait yaradır. Belə 19-cu sualımıza keçirik. Xurşudbanın Natavan piyesi ilə bağlı doğru fikri bizdən müəyyən etməyimizi istəyir. Burda da deməli biz götürərik 1. Xurşudbanın Natavan piyesində iki yerə bölünmüş vətənin bütövlüyü məsələsi yer verilmişdir. Onda bilmirəm, deyirik psixoloji üslubda yazılmış ilk piyesidir. Xeyr, sənrəmşə. Bunu götürə bilmirik. Sonra onu deməli Əlrik psixoloji üsubun əsasını qoyduğu əsərləri İşıqlı yollar, Bahar suları, Ata evlər ailəsi bu əsərlərdir. Daha sonra tarixi mövzuda yazılmış pəslərin müəllifidir. Bəli. İlk kitabı 1939-cu ildə Kənddən məktublar olur. Ona görə bu da deyil. Bədii yaradıcılığa hekayə ilə başlamışdır. Bəli. 1, 3 və 5. Elerven diaqramını əsasən Şeyx Məhəmməd Xiyabani tarixi dram bax. İndi biz düzgünləri qurmalıyıq. Birinciyə Xurşidbanın Atavana əsərin dramatik konflikti, baş qəhrəmanın çar hakim dairələrinə, xalqı düşünməyən yadellə ağalara qarşı mübarizəsi. Ona görə biz birinciyə ceyni götürərik. Eee, sonra bir də əsərin başqa səhifəsində xeyriyyəçi obraz. Xeyriyyəçi obraz görürüksə, onu da Xurşidbanın Atavana götürərik. Sonra gəlirik Şeyx Məhəmməd Xiyabanı Şeyx Məhəmməd Xiyabanı Səltərxan yolunun davamçısı Şeyx Məhəmməd Xiyabanının xalqın azadlığı uğrunda olan mübarizəsinə həsr olunub. Ona görə biz 3a b-ni götürə bilərik. İndi hər iksinin ortaq xüsusiyyət kimi tarixi dram olması və baş qəhrəmanın vətənpərvər olması 1c 2a 3b. 21-ci və nihayet 21 sonuncu sualımıza baxırıq ə yenə də natavan Məhəmməd xiyabanı obrazını quraşdırmalıyıq. Burada da 1-ə baxaq. Huşrbanın natavanı hansı uyğun gələr? Əsərdə baş qəhrəmanın məhəbbəti, ailə həyatı, ədəbi fəaliyyəti ilə bağlı səhnələr onun bir şəxsiyyət kimi bütövlüyünü dərk etməyə imkan verir. 1-ə D. 2-yə o saxlıyaq, ortağı 3-ü seçək. Yenə xiyabanı bağlı Yaponiyayla bağlı olanı götürəciksə, xalqımızın azadlığı uğrunda inqilabı mübarizə, inqilabı mübarizə y-yə uyğun gələr. Hər ikisinə vətənpərvərlik bir də bir də 1-də 1-də b. Bir də b variantı uyğun gələr. 1-ci suala d, 2-yə a, b, 3-ə isə y. Ə, əziz şagirdlər, belə, bununla bitirdi. Ümumi şdə bir də xatırlayaq ki, Xurşudanın Atavan peyi nədən danışılır? Nədən danışılır? Dedik ki, tarixi dramda Qaraqaxanı İbrahim Xəlilxanın nəvəsi Xurşudanın natavana həsr edilirmişdi. Əsərdə Xurşudanın natavanın taleyindən, yaradıcı fəaliyyətindən, ailə həyatına bağlı ə, səhnələr verilib ki, bu da onun bir şəxsiyyət kimi bütövlüyünü dərk etməyə imkan yaradır. Əsər 3 hissədən 15 şəkildən ibarətdir. Əsərin mövzusu Xuşudbanın Atavan həyatına həsr edilir. Problem Azərbaycanın 2-yə bölünməsi, ideya isə 2-yə bölünmüş vətənimizin taleyi, xalqımızın birliyi, mübarizəsinin davamlı olması kimi bir ideyaya çıxır. Biz bilirik ki, ideya əsəri oxuyan zaman çıxan nəticədir daha sonra Xurşudbanın Atavan dedi ki, Milli Birlik deyalının davamçısıdır. Hidayətxan Xurşudbanın əmzə oğluydu. Tamamilə əks qütblə dayanan bir obrazdır. Arazdan mül düzünə axı çəkilməsini istəmirdi və buna sərt reaksiya göstərən bir obraz kimi görürük. Mizi Ruhullah obrazını görürük ki, o Xurşudbanın Atavanın müəllimi idi. Belə, şagurlar, bizim ə, mən burada nə, can, artıq dərsimiz bitdi. Mən həm miq həm də onlayn abituriyent qruplarına qoşulmaq üçün mən sizin üçün burada əlaqə nömrəsini qoyuram. Qoşulmaq istəyənlər yeni qruplara, bir də miq üçün yeni qruplarımız yar olur. Bu nömrə ilə əlaqə saxlaya bilərlər. Bir də uşaqlar, bizdə bilirsiniz ki, ədəbiyyat qaydələri var. Ədəbiyyat qaydələrindən bir nümunə Telegram kanalımda paylaşmışam və e, ədəbiyyat qeydlərini əldə etdiyiniz zaman siz bütün mövzuların video izahlarını əldə etmiş olacaqsınız. Məsələn, artıq bunun izahını çəkdim. Bu həm də, də ədəbiyyat qeydlərinin içərisinə də əlavə ediləcək. Təbii ki, orada olan hər şey açıq paylaşılmır. Orda qapalı videolar da var, açıqlar da var. Amma ədəbiyyat qeydlərini əldə etmək istəyənlər bu nömrə ilə əlaqə saxlaya bilər. Qeyd edim ki, bütün bölmələrin video izahları, testləri, sınaqları, yəni hissə-hissə çəkdikcə sizin də qeydlərinizin içərisinə əlavə edilmiş olacaq. Mən yazdığınız əyləri görürəm. Sadəcə susuram və gələn dəfə bununla bağlı bir tədbir görəcəm. Heç narahat olmayın. Sualınız yoxdursa sağolaşaq. Aha, bir də Instagram səhifəm izləyin ki, canlı yayımlar olanda xəbəriniz olsun. Yazıram burada Rəhimə müəllimlə yərə. E, Instagram səhifəmiz budur. Burdan e, izləyə bilərsiniz və mən rəylərə baxıram, həqiqətən də dəsdən başqa, ümumiyyətcə xoruşbanın adından başqa hər şeydən danışılır rəylərdə.